Hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. Kanalımıza xoş gəlmisiniz. Sabunçu rayon Zabrat qəsəbəsində 118 saylı marşrutun sonuncu dayanacağında yeni bir həyət evi satışa çıxıb. Dəyərli izləyicilərimiz, zəhmət olmasa videomuzu sona dək izləyin. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Və kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Evin altı qarajdır. Və aşağıda əlavə yardımcı otaqları da var. Kommunal və kombi xətləri çəkilib. Evin yan tərəfində ağac əkmək üçün yer saxlanılıb. Dəyərli kanal izləyicilərimiz, bu və ya başqa elanlar üçün kanalımıza müraciət edə bilərsiniz. Bura evin qarajıdır. Buradan yardımcı otaqlara keçid var. Qeyd edim ki, aşağı mərtəbənin hündürlüyü 3.20-dir. Təmir edib, ev kimi də istifadə etmək olar. Evin qiyməti videonun aşağı hissəsində qeyd olunub. Real alıcıya qiymətdə razılaşmaq mümkündür. Daha ətraflı məlumat almaq üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Və onu da qeyd edim ki, evin dörd bir tərəfinə rahatlıqla keçid mümkündür. Və qalxaq evə, evlə yaxından tanış olaq. Daxil oluruq evə. Ev gördüyümüz kimi koridor sistemi ilə inşa olunub. Və qeyd edim ki, ikinci mərtəbənin hündürlüyü 3.30-dur. Girişdə koridordan sağ tərəfdə ilk olaraq mətbəx yerləşir. Daxil oluruq mətbəxə. Mətbəxin ölçüləri 4x5-ə inşa olunub. Çox genişdir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra keçirik, koridordan sağ tərəfdə yataq otağı yerləşir. Yataq otağının ölçüləri 4x4.50-yə inşa olunub. Yataq otağından sonra keçirik. Koridordan sol tərəfdə zal yerləşir. Daxil oluruq zala. Zalı gördüyümüz kimi çox genişdir. Ölçüləri 4x8-ə inşa olunub. Pəncərəsi həyətə baxır. Zaldan sonra keçirik. Koridorun sonunda iki yataq otağı yerləşir.
Solda bir yatak otağı. Bu yatak otağının ölçüleri 4'ün 4'e inşa olunub. Ve keçirik koridorun sonunda. Sağda diğer bir yatak otağına. Bu da koridorun sonunda sağdaki yatak otağıdır. Ve koridorun sonunda sanuzel yerleşir. Bu da sanuzeli. Değerli izleyicilerimiz, mən ev haqqında məlumatları yeniləmək istəyirəm. Sabunçu rayon Zəbərat qəsəbəsində 118 sayılı marşrutun sonuncu dayanacağında 3 sot torpaq sahəsində tam təmirli 4 otaqlı yeni tikili həyət evi satışa çıxıb. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Ətraflı məlumat üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Və bizi izlədiyiniz üçün təşəkkür edirik. Yeni elanlarımız barədə məlumat almaq üçün kanalımıza abunə olmağı və bildirişləri açıq saxlamağı unutmayın.